Sabah Dövlət Sərhəd Xidməti Xüsusi Məktəbinin 5-ci sinifinə qəbul imtihanı keçiriləcək. Dövlət İmtihan Mərkəzindən verilən məlumata görə prosesdə 915 şagirdin iştirakı nəzərdə tutulur. İmtihanda iştirak etmək istəyən namizədlərin qeydiyyatı fevralın 1-dən martın 28-nə də yaparılıb. Bakı şəhərində təşkil olunacaq imtihana buraxılış saat 10:45-də başa çatır. Test imtihana Azərbaycan dilində aparılır. Hər fən üzrə şagirdlərə 30 qapalı tipli sual təqdim edilir. İmtihanın keçirilməsi üçün 4 bina ayrılıb. İmtihanın idarə olunması 10 imtihan rəhbəri, 4 ümumi imtihan rəhbəri, 82 nəzarətçi müəllim, 8 buraxılış rejimi əməkdaşı cəlb ediləcək.